Fava inanırsınız mı? Yox. Ümumiyyətlə getməmsiniz? Yox. Nəsə elə bil ki, onlar nəyəsə ümid bəsləyirlər, nəsə gözlədiklərini onlardan almaq istəyirlər. Bəlkə ona görə gedirlər. Yox. İnanmıram. Bu vaxta kimi getmişsin ümumiyyətlə? Heç kim deyə bilməz, getməmişim. Getmişəm, amma yalan deyirlər hamı. Xeyr. Ümumiyyətlə nə vaxtsa falıza baxan olur? Olub. Baxan olub, amma ki, əhəmiyyət verməmişim. Dedikləri düz çıxmayıb, yəni necə? Maraqdan ötürü getmişik qızlarla, cavanlıq olub tələbəlik. Amma heç bir şey də düz çıxmadı, yəni. Heç vaxt getməmişəm, inanmıram da. Bəs bu gedənlərə münasibətiniz necədir? Nə bilim, özlərini aldadırlar, gedirlər, nə bilim, valla. Kimsə inanır, gedir, kim inanmır, bilmirəm. Çox yaxşı baxmıram sözünə, açıq öz qərardır. Kimisə işinə qarışmaq, pis baxıram, yəni kimisə fikrinə qarışmıram, amma çox da yaxşı baxmıram fala gedənlərə. Xoşum gəlmir elə şeydə. İnanmıram, yəni ki, hərənin öz düşüncəsi, öz tərzi. Yəni, münasibət bildirmirəm. Mən ümumiyyətlə fala inanan insanları, caduya inanan insanları bir növ, nə bilim, başqa cür fikirləşirəm. Xurafat da olar hamısı. İnanmaq da olur, inanmamaq da olur da. Ümumiyyətlə, nə vaxtsa fala getmişsiniz? Yox, heç vaxt. Heç vaxtı. Fal insanın özünün, necə deyim, əməllərinin nəticəsidir.